quran.com saytında çox maraqlı bir analiz yazısı çıxıb. Sanksiyalar Rusiyanı hara aparacaq? Mən yazını, bu analizini sizə təqdim edirəm əziz izləyicilər. Ukrayna ilə münaqişə ilə əlaqədar Rusiya bir sıra sanksiyalara məruz qalır. Bu sanksiyalar bir neçə qrupa bölünür: fərdi sanksiyalar, iqtisadi sanksiyalar. Deməli, bu nööv sanksiyalara, iqtisadi sanksiyalara Gazprom idarə heyətinin sədri Aleksandr Alexey Miller Rusiyanın idarəetinin sədri, Dmitri Lebedev, Transfer Trans Neftin baş direktor Nikolay Tokarev kimi şəxsləri nümunə göstərmək, onlar elə Putinin dostlarının nümunə göstərmək olar, Abramovçu nümunə göstərmək olar, Sechin nümunə göstərmək olar, Ərşir Usmanovun nümunə göstərmək olar, vəsail-vəsail, onlarla yüzlərlə adam. Diplomatik tədbirlər, sanksiyalar Bu nə sanksiyalara Rusiya Federasiyasının müdafiə naziri Sergey Şayqu, baş nazir Mikhail Mishustin tərkibkəsi şurasını sədir Dimitri Medvedev, Putin'in qızları, Lavrovun həyat yoldaşı, Lavrovun qızı və digər çoxsaylı diplomatik korpus nümayəndələri. Ayrıca diplomatik sanksiyalarda artıq Rusiyanın Avropadan 100-dən çox diplomatı persona non grata elan olunaraq ən müxtəlif dövlətlərdən qovulublar. Media məhdudiyyətlərinə gələk. Bu növ sanksiyalara <coughs> deməli Rusiya televiziyasının baş direktoru Margarita Simonyan, Vladimir Salavyov və Mariya Zaharova kimi şəxsləri nümunə göstərmək olar. Eyni zamanda media quruluşları Doş kanalı bağlandı, Ekho Moskvo radiosu bağlandı, Canım sizə desin Rusiyanın deməli Sputnik E, bu da Margareta Simonyana aid idi. Sputnik portalı bütün Avropada qadağan olundu. Dünyanın Pribaltika dərəcəyində qadağan olunub, bilcə bizdə qalıb, bir də Ermənistanda qalıb. Niyə qalıb? Bu ayrı bir məsələ. Kırım və Sevastopol bununla yanaşı Donetsk və Lugansk vilayətlərində Ukrayna hökumətinin nəzarətində olmayan ərazilərdə iqtisadi əlaqələr quran dövlətlər, şirkətlər və fiziki və hüquqi şəxslər də məsuliyyətlər və metodiyyətlərə məruz qalıblar. İqtisadi məhdudiyyətlərdə tətbiq edilən məhdudiyyətlər ümumilikdə 877 nəfərdən artıq şəxsə və 62-dən çox qurumun aktivlərinin dondurulmasına və səyahət qadağalarına məruz qalıb. İqtisadi sanksiyalar maliyyə, konversiya, enerji, nəqliyyat, texnologiya və müdafiə sektorunu da vurub. Təbii ki, burada ən əsası neft və qaz sektorudur. Neft və qaz artıq Rusiyadan alınmır. Çox ciddi şəkildə məhdudiyyətlər gətirilib. Bu ilin axırına qədər Rusiya da tamamilə dayanac və Russiya mən iqtisadiyyatı tam duracaq. Maliyyə sektoru, bəzi Rusiya banklarının və şirkətlərinin Avropa İttifaqının əsas və ikinci dərəcəli sərmayə bazarlarına çıxışının məhdudlaşdırılıb. Rusiya iqtisadiyyatına ölümcül zərbə vurulub. Rusiya və Belarus mərkəzi bankları ilə əməliyyatların qadağan edilməsi bir çox problemlər və narazılıqlar gətirib. Bəzi Rusiya və Belarus banklarının sivil sistemindən çıxarılması o deməkdir ki, Rusiya və Belarus iqtisadiyyatı üçün şok effekti yaranıb. Rusiya və Belarusiyaya avtokratik investisiyaların transferi qadağası da iqtisadi münasibətlərə ciddi zərbələr vurub. Rusiyada bütün növ dövlət maliyyələşdirmələri və və investisiyaların qadağan edilməsi iqtisadiyyatın böyüməsinin və inkişaf etməsinə mane olan səbəblərdən biridir. Russiya birbaşa investisiya fonu tərəfindən maliyyələşdirilən layihələrə sərmayə qoyaraq ortaq olmaq və onlarla əməkdaşlıq qadağaları da Russiya maliyyə sisteminə vurulan ən böyük zərbələrdən biridir. Enerji sahəsində də zərbələr vurulur Rusiyaya. İmalda istifadə olunan mal və <coughs> texnologiyaların <coughs> Rusiyaya ixracına qadağa qoyulmasında əlavə olaraq bir sıra problemlər yaranıb. <laughs> Rusiyanın enerji sektorunda yeni investisiyaların qoyulmasına qadağalar da enerji sektorunda ciddi problemlər yaradıb və həmin problemlər yaxın gələcəkdə özünü biruzə verəcək. <laughs> Avropa nəqliyyat sahəsində Avropa İttifaqının hava məkanını Rusiyaya aid, hətta qeydiyyatı Rusiya olan bütün təyyarlar üçün bağlaması isə əsil şok effekti yaradı. Minlərlə reislərin təxirə salınması insanların kütləvi narazılıqlarına səbəb olub və xəstələrin dəfələrlə çoxalması ilə nəticələnib. Rusiya dəniz naviqasiyası və radio kommunikasiya texnologiyalarının ixracına qoyulan qadağalar isə rus gəmlərinə də təsir etdi. Bir çox gəmlər limanlarda qalıb və dənizləri açılmaqda çətinlik çəkirlər. Müdafiə sahəsində ölkənin müdafiə və təhlükəsizlik imkanlarını gücləndirmək üçün istifadə edə biləcəyi ikili təyinatlı məhsulların və texnologiyaların Rusiyaya ixracına qadağalar isə bir çox hərbi təyinatlı zavodların fəaliyyətinin məhdudlaşdırılması ilə nəticələnib. Bunlara misal olaraq Rusiyanın yeganə tank istehsalçısı olan Ural Vaqon zavodunun fəaliyyətinin dayandırılması göstərmək olar. Silah ticarətinin qadağan edilməsi isə bir çox müqavilələrin təxirə salınması ilə nəticələnib. Bunlar əsasən Rusiyanın hava hücumundan müdafiə sistemlərinin satışının məhdudlaşdırılmasına təsir edib. <coughs> metalurjiya sənayesində məhdudlaşdırmalar var. Rusiyaya dəmir və polad ixracına qoyulan qadağalar Rusiya iqtisadiyatına vurulan böyük zərbələrdən biridir. Çünki Rusiya dəmir metalurjiya sahəsində dünyanın ən zəngin ölkələrindən biridir və Dövlət büdcəsinin formalaşmasında dəmir metalurjiya sahəsinin xüsusi rolu var. Hal-hazırda isə Rusiya bu gəlirlərdən də məhrum olub. Lüks mallar. Rusiya dəbdəbəli malların ixracına qoyulan qadağa əsasən elit təbəqəyə təsir edib. Lüks həyat yaşayan rus milyonçular bu qadağaların təsirlərini məruz qalıblar. İnkişaf etmiş Qərb dünyasının müasir texnologiyalarından və lüks mallarından mərhumiyyətlər də narazılıqlar yarandıplar. <coughs> Rusiya iqtisadiyyatı bu qadağalara necə reaksiya verdi? Bütün bu sanksiyalar Rusiya iqtisadiyyatına tam təsir olunur. Martın 7-sində rubl məzənnəsi 1 dollar üçün rekord həddə 154 rubla düşüb, hazırda rubl 1-ə qədər güclənib, lakin bu Rusiya hökumətinin kapitala aqressiv nəzarət siyasətinin və idxalın kəskin azalmasının nəticəsidir. Bu durum uzun müddətli perspektivdə Rusiya iqtisadiyatını daha da zəiflədəcək. Rublun həddindən artıq möhkəmlənməsi Rusiyadakı ixracatçılar üçün sərfəli deyil. Bu artıq razlaşmaların pozulmasından qıcıqlanan Qərb hökumətləri enerji resursları üçün alternativ tədarükçü axtarışını daha da intensivləşdirib. Çaresiz qalan Putin neft, qaz və kömür satışının rubulla həyata keçirilməsi haqqında fərman imzalayıb. Ödənişlərin Gazprombank vasitəsilə aparılması nəzərdə tutulur. Bu bank Sivil sistemiz faksiyasından təsirlənməyən iki Rusiya bankından biridir. Bütün bunlar adi rus xalqının gündəlik həyatında üz əksini necə tapır? Boş mağaza rəfləri və şəkər tozu üstündə vurulışma. Bəzi məhsulların qiyməti xüsusilə də məişət təyifadə istifadə olunan kimyavi maddələr bir neçə həftə ərzində 5 dəfə artıb. Xarici xammal tədarük çatışmazlığı səbəbindən avtomobillərin istehsalı artıq dayandırılıb. Sanksiyalar xarici məhsullardan asılı olan kənd təsərrüfatına da təsir edib. Buna əlavə bir çox xarici şirkət də artıq Rusiyadan çıxıb. Rusiya fondu <coughs> böhran hazırda ölkənin ən kasıb təbəqəsini, pensiyaçıları və tədarükçüləri vurmaqdadır. 30 mart 2022-ci ildə bununla bağlı bir araşdırma yazısı da dərc edilib. Ortaya çıxır ki, bir çıxıb ki, bu yazıda bir çox Rusiya vətəndaşı ya ümumiyyətlə pensiya almır ya da almalı olduğu məbləğdən xeyli aşağısını alır. Rusiya Federasiyasının pensiya fondunun işçiləri, təsdiqə düşmüş pensiyalılara da bu cür cavablar verir. Sistem məbləği belə hesablayıb, stajını təsdiqlənməmiş dövrləri var, hamı bu qədər alır. Bundan əlavə 31 mart 2022-ci ildə <coughs> Rusiya Federasiyasının pensiya fondunun əməkdaşlarından biri bir neçə iraqsiyə fondun əməkdaşlarına ünvanlanmış daxili yarışmaların ekran görüntülərini göndərir. Bu yarışmalar açıq şəkildə göstərir ki, fondun ciddi maliyyə problemləri var. Bu da Rusiyanın indi gəlib düşdüyü bir durumdur, bir vəziyyətdir. Getdikcə durumlar ağrılılaşır, çətinləşir, sanksiyalar yenə davam eləyir və Rusiyanın iqtisadi, siyasi, diplomatik və bütün sahələrdə, hərbi sahədə çökməsi artıq qaçınılmazdır.